Gəncə Samux yolunda piyadanı avtomobil vurub. Şəhərdə məskunlaşan Kəlbəcər rayonundan olan məcburi köçkün 70 yaşlı Bəhmən Hüseynov hərəkətdə olan VAZ-2105 markalı avtomobillə vurulub. Yaralı dərhal Gəncə şəhər təcili tibbi yardım xəstəxanasının travmatologiya şöbəsinə çatdırılıb. Ona tibbi yardım göstərilib, vəziyyəti ağırdır. Əsrdə qapalı kəllə beyin travması, sağ göz əsabı nahiyyənin gematoması və sağ baldır sümüyün aşağı üçdə bir hissəsinin, qamış sümüyün aşağı üçdə bir hissəsinin açıq sınığı. Xəstəyə ilkin yardım göstərildi, sınıq repozisiya olundu, yerinə salındı, yara birinci cərrahi işlədi. Hal-hazırda sonraki müalicə və müayinə üçün reanimasiya şöbəsinə yerləşdirilmişdir. Faktla bağlı araşdırma aparılır.